Fövqəladə Hallar Nazirliyi gözlənilən güclü küləkli hava şəraiti ilə əlaqədar əhaliyə xəbərdar edir. Qeyd olunur ki, təhlükəsizlik naminə ciddi zərurət olmadan güclü küləkli havada bayıra çıxmamaq lazımdır. Bununla yanaşı, əgər güclü küləkli hava sizi küçədə haqlayıbsa, yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağaclarının altında dayanmamaq tövsiyə olunur. Bu zaman diqqətli hərəkət edərək yaxınlıqdakı binanın zirzəmisində və ya möhkəm tikilidə daldalanmağa çalışmaq lazımdır. Həmçinin güclü külək zamanı xüsusilə açıq hava şəraitində baş verən yanğınların söndürülməsinin mürəkkəbliyini də nəzərə alaraq yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət olunması tövsiyə olunur. Xatırladaq ki, bu gecədən başlayaraq ölkə ərazisində hava şəraitinin kəskin dəyişəcəyi, güclü küləyin əsəcəyi gözlənilir.